İrəlidə ged eləyir. Çəkin amma irəlidə də buranı qoçaq. O qədər o ki sən irəli irəli. Çəkin irəlidə. Buradan nə problem? Polislər sənə deyirlər, nə olub? Nəyə görə? Nəyə görə qoymurlar? Nə əsas göstərirlər? Deyirlər ki, ora çıxın, 5 nəfərdən artıq çıxın. Elə deyirlər. Dəndirə xanım, bizə 4-cü günü söz verir. Hamımız məktubla gəlmişik. Ərizə dedi, gətirib verin. Ona görə gəlir, yox gəlib yox. Onda neyini çıxar bura? Burada indi onda qabul edəcək. Gerək prezident avaratı var, tənk-tənk edərlər. 2-3 dənə. Cəm halda olmaz. Niyə olmaz? Ola bilər. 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 Mən bura bizimdə gəlirəm. Bilmirəm nə müraciət eləmişsiniz. Nədir? İndi görək nə deyirlər, nədir? Razılaşdırma. Hara gedirik yer, araşdırma nə oldu, nə qədər? Yazma mərhələrə cavab verilir. Aydın cavab. Gəlirik, bizi yaxşı qəbul edən yoxdur. Nə qədər dözmək olar? Nəyə görə? Mən şəkər xəstəsiyəm. Mən nəyə görə saat 8-dən düşüb gəlmişəm, yolda da avtobusda tapılmır. Nə zülmünə gəlib çıxmışıq bura. Aybdi, şəhid ailələrinə bir belə incidirlər. Olmaz, olmaz bir belə incitmək. Get gələ salıblar. Hanım, niyə buraya toplaşmışsınız, yuxarı qalmışsınız? Qoymurlar, çox yəkik çıxmıyorlar. Bunlar əvvəl qalsa bilirsiniz. Olmaz, 5-5 üçün. Olmaz. Nə olur, bakın, nəyə gələcək deməli? Nəyə gələcək deməli? Mətbuatda çıxış edilər ki, bir qrupdular. Qrup görür, 10 minüt.
O bir dənə qrup, 5 dənə qrup 10 minin adından danışır. Biz ancaq qan puluna görə evladlarımıza verilən qan puluna. Qan pulu demirəm, niyə qan pulu, niyə onu heç demirəm. Mənim oğlumun heç bir dənə belə bir qrup içinə gəlməz 11 min. Onlar toplayır. Oğullar gedib ki, tələbə biletini əlinə alır. Oğullar gedib ali təhsilli. Heç bir il anasına xeyrin vermir. Onlardan danışsınlar, biz onun davasını yürürük. Seçim oğullar getdi, özlərin sinələrin verdi güllə qabağında. Hansı qeyvirin oğlu gedir? Özlərin bir iki çatdılar. Gəlsinlər ortalığa, göstərsin vayinli bileti. Bir balası gedib şəhid olmuyor. Hamza kasıbların balasıdır. Yerimdən, yurdumdan olmuşam, barımdan, dövlətimdən olmuşam, kadımdan olmuşam, iyit balamdan olmuşam. Yatmağa yerim yox. Dolanmağa şəraitim yox, ev verilir, torbaq verilir, nə verilir, heç nə. Şəhətlərə gözü bir tada, nə bilim, biraz qabağa düşənlər, nə yoxlansa ev aldılar. Amma qalanlarına heç nə yoxdur. Nə yoxdur valla. Özə şəhidi gözünə ayırmaq olmaz. Hamının şəhidi şəhiddir, hamının qalası qaladır. Bütün şəhidlərə bir gözünə baxır. Şəhid ailələri bir gözünə baxır. Amma onlar 15 gözünə baxır. Kategoriyalara ayrılmasın. Niyə heç də bilmir? Heç də nərəm də? Nə qədər olar belə? Nə qədər olar? Cəkdən alacaqlar. Bir iki nəfərə verdilər, qalanları vermədi. O qullar hərə getdi, hərə getdi, deyəndə onu dinlədilər. Mənim ömüm əkim yox, mənim ömüm var oğlumun. Mənim yox. Yox, bizdən deyil. Yox, bizdən deyil. Ora adamların zəm edir. Yox, kim? Ya, bunlar kim? Problem yox, problem yox. Müraciət eləmək istəyən 4 nəfər, 5 nəfər adam. Zəm olsun, adamlar burada olar. Müraciət eləyərsən. Nə cavab alarsın? Orda orada yol yol qısadı və ensiz yol. Bir belə adam o nəqliyyatın yolunu kəsərlər. Xahiş edirəm. Siz dəqiqləşdirin fikrinizi. Kim getmək istəyir görüşə, qəbula? Onlara şərait yaradacaq. Aydın görür. Mən qabul öyrənimlər. Şeylər tələb edirlər, hansı sənədlər olsun, onlar var. Onlar mənim üçün gəlir. Onlar gedirlər, mütəmətə də çıxırlar. Dəqiqləşdirir ki, em adında bir adam ümumiyyətlə qohumunuz bizdə yoxdur. Yəni, kimdir o bilinmir. Sonra, ikinci, şəxsiyyət vəsiqəsindəki imza biri ilə, ərizədəki ilə uyğun gəlmir. Baxın. Bu, bunun şəxsiyyət vəsiqəsindəki imza, bu, ərizədəki imza. Və ərizəçinin adı Cahandır, anasının adı, şəhidin anasının adı Cahandır. Ərizədə yazılıb Səruzə. Soruşuram, deyir, Səruzə adında ümumiyyətlə qohumumuz yoxdur. Tanımırıq kimdir. Yəni, bu, saxtakarlıqdan danışırlar, çox kobud şəkilində. Və nəhayət, ən gülməlidir, ən acınacaqlıdır, bilmirəm, ona adını siz qoyun. Gələf Şirvan Məhi oğlu. 26 yanvar 81-ci ildə dünyasını dəyişib. Zaksın kağızıdır, arayışı. Möhür burada görünür. İmzaya bu fikir verin, bu məmur imzasını oxşuyur. Və burada yazılır. Ərzəçinin adı Qarayev Şirvan. Bu 81-ci ildə, rəhmətə gedib 94-cü ildə necə
ərizə yaza bilər. Çox sərt çağırır. Tələbləri kim dəyir? Və bunu deputat millət vəkili Ağıl Abbas demiş, onu vermək istəyirəm. Sadəcə. Dedi sən sənlik gözlə. Dedi sən gətir o sənədləri. Qalan sənlik gəl. İndi nə edəcəksən? Hamınki deyəndə bax belə kobud səhvlər varsa verin aparım verim. Kobud da yəni indi mexaniki səhvlərdən demirəm. Ora verəndə mən bunu da verəcəm. Neçə belə fakt aşkarlanmışdır? Bu təkcə minlərlə şəhid narazı şəhid ailəsinin arasında olan 100-150 nəfər burada yığılanların arasında 8-10 nəfər Zərdab rayonundan var. Bu təkcə Zərdab, o 8 nəfər Zərdab rayonundan olan 3 faktdır. Elə ən kobud səhvlər. Kobud səhv deyil, bilmirəm, saxtakarlıq deyil, cinayət deyil. Cinayətdir, bu birinci cinayətdir. Amma Səlahiyyətli hüquq mühafizə orqanına təqdim etmisiniz mi? Orada rayonda bununla məşğul olublar mı? Hüquq mühafizə prokurorlar müraciət edirlər. Sadəcə biz keçən həftə Ağıl Abbasla, millət vəkili Ağıl Abbasla görüşdük. Dedi sən gətir qalan sənlik deyil. Mənə də şəxsən mükafat söz verir ona görə. Mükafat o olar ki, bu boyda cəmaatın heç olmasa razı salar, yola salar. Ondan böyük mükafat ola bilər. Sizin hakkında sakıtlar var mı? Ya da araştıran sakıtlar var mı? Çok sağ olun. Biz kesinlikle Sizin adı soyadınız neydi oldu? Sizin nə deyib buraxmırlar parlamentin qarşısına? Bilmirəm, bizi ümumiyyətlə buraxmırlar. Biz gəldik ki, cəmatı Şəhidlər Xiyabanından bura yönəldirlər. Biz bura gəlmişik ki, ATV1 televiziya kanalına yaxınlaşaq və efir vaxtı tələb eləyək. Çünki onlar qarşı tərəfə icazə verirlər, danışsınlar, desinlər, amma bizə bu şəraiti yaratmırlar. Biz də öz bu haqqımızdan istifadə eləmək üçün bura gəlmişik, lakin hələ xəbər yoxdur. ATV nümayəndələrindən deyəsən gözləyirlər. Bir də ki, Avtandir Hacıyev şəxsən müsahibə verir efirə, deyir ki, Sevinç Quluzadə, yəni görün necə acınacaqlı bir vəziyyətdir ki, bu boyda şəhid ailəsini qoyub, tək mənim və burada bir neçə cavan gəncin adını hallandırır da. Yəni bu nə dərəcədə düzgündür və nə qədər aciz olduqlarının sübutudur. Deyir ki, Sevinç Quluzadə ümumiyyətlə vərəsə deyil, ona pul düşünür, onun babası vaxtı ikən alıb. Mən buradan həm Avtandir müəllimə, həm də Sosial Müdafiə Nazirliyinə çatdırmaq istəyirəm ki, mən burada vərəsəlik iddiasında deyil. Mən bunu onların özlərinə dəfələrlə demişəm ki, mən pul üçün burada deyiləm. Mən öz şəhidimin, yəni dayımın, babamın, nənəmin haqqını tələb eləmək üçün buradayam və bunu mənə etibarnamə ilə icazə verilib dövlət tərəfindən ki, mən burada olum. İkinci məsələ də odur ki, Avtandir müəllim cəmaatın gözündən pərdə atmaq lazım deyil ki, bizi gah dilənçi kimi qələmə verdirər, gah təxribatçı kimi qələmə verdirər. Burada məsələ puldan getmir. Qoy, sadəcə bizim üstümüzə atılan şərdən, böhtandan gedir. Qoy çıxsınlar desinlər ki, məsələn, büdcədə pul yoxdur. Qoy çıxsınlar desinlər ki, biz sadəcə lotereya oynamışıq, sənə düşüb, o birisinə düşməyib. Amma üstünə də düşmüşük. Amma deməsinlər ki, siz almışsınız, ona görə indi sizə düşmür. Biz də aldığımız haqqında sübut tələb eləyəndə, niyə sualını verəndə, sadəcə vərəsəliyi bizə sübut kimi göstərib kənarda otura bilməzlər onlar. Və Sosial Müdafiə Nazirliyinin işçiləri tez-tez çıxır. Şəhid ailələrinin başına, istər efirdə olsun, istər nazirliyə yaxınlaşan vətəndaşlara olsun, tez-tez deyirlər ki, sizə ev vermişik, nə bilim onu vermişik, bu imtiyazlardan yararlanmışsınız. Birincisi, əgər bu şəhid ailəsi hər hansısa bir imtiyazdan yararlanıbsa, bu onun haqqıdır. Həmin ailə bu dövlət üçün şəhid verir. Bu elə asandırsa, gedin siz də şəhid verin, evləri cücür, torpaqları da hektar-hektar mənimsəyir. Biz ona etiraz eləməliyik. Amma siz şəhid ailələrini bu cür alçalda bilməlisiniz. Ev onların haqqıdır ki, vermişsiniz. İkinci məsələ isə odur ki, burada onlarla vətəndaş var, onlarla şəhid ailəsi var ki, heç biri ev ala bilməyib. Məsələn, məsələni şəxsləşdirmək istəməzdim, amma tez-tez mənim adım hallanır deyə mən bunu sizə nümunə göstərim ki, mənim babam Rızaev Məcid 10 ildən artıqdır ki, növbədədir. Niyə ev verilməyib? Hansı heç birinə torpaq...
Yəni tez-tez şəhid ailələrinin başına vurmaq lazım deyil ki, sizə ev veririk, torpaq veririk. Nə hər hansısa bir torpaqdan yararlanmışıq, nə evdən, nə ümumiyyətlə işlə təmin olunmuşuq. Heç bir yardım göstərilməyib. Sadəcə, əgər bu evdə verilirsə, bu prezidentin fərmanı əsasında verilir. Yəni, prezident verir bunu şəhid ailələrinə. Amma hansısa məmurlar çıxılır, şəhid ailələrinin başına vurur. İkinci məsələ şəffaflığa qalanda isə yenə dönə-dönə sual verirəm. Niyə 10 ildən artıq bu növbədə durduğumuz halda biz hələ də öz yəni ev növbəmizdə sıra gəlməyib? Niyə ev almamışıq? Niyə hər hansısa torpaqdan yararlanmamışıq? Bu, bəs əgər siz belə şəffaf işləyirsinizsə, bu qədər şəffaf şəkildə cəmaata köməklik göstərirsinizsə, mənə deyirlər ki, sən niyə buradasan? Niyə Sosial Müdafiə Nazirliyi bir dəfə maraqlanmayıb ki, niyə şəhid anası ilə şəhid atası bu gün mənim babamla nənəm kirayədə qalır? Niyə? Niyə onların belə sosial vəziyyəti ilə maraqlanmırlar, amma çıxırlar efirdən, cəmaatın gözündən pərdə asırlar, manipulyasiya edirlər? Tək burada mən deyiləm, burada onlarla vətəndaş var ki, ev növbəsindədir, ev ala bilməyib. Heç növbəyə güclə qəbul edirlər onları. Sevinç xanım, niyə bura toplaşmışsınız? Kesinlə bəlkə yuxarı qalxa bilmirsiniz. Biz bura toplaşmışıq, Aspen bir televiziya kanalından efir vaxtı istəyək. Çünki onlar qarşı tərəfə bu imkanı yaradırlar, amma biz dəfələrlə müraciətimizdə rəğmən bizə efir vaxtı vermirlər və belə çıxır ki, xalqın gözündə bizi gah dilənçi, gah yalancı, gah təxribatçı kimi qələmə verirlər. Biz də onu çatdırmaq istəyirik ki, bunların hamısı yalandır. Biz öz sözümüzü demək üçün bu haqdan istifadə eləmək istəyirik. Yuxarı qalxmaq fikriniz varmı? Yəni, Milli Məclisə qoyurlar mı sizi yuxarı qalxmağa? Milli Məclisə biz bugün müraciət eləmək istəyirik. Keçən dəfə Qənirə xanım demişdi ki, ərizə yazın, ərizələrinizə 3 gün cavab verəcəm. Lakin üstündən... Biz zəng elədim, Yəni, hamı buradaydı, canlı yayımlar idi, mən də işitdiyim qədər ilə dedi 3 günə cavab verəcəm. Amma yəni, cəmaat da ərzə yazanlar cavab istəyir öz ərzələrinə. Yuxarı qalxmaq istəyirsinizmi? Yəni, qoyulmurlar yuxarı qalxmaq. Biz getmək istədiyimiz istənilən yerə hamını yox, 5 nəfər nümayəndə seçib aparmağımızı istəyirlər. Yəni, hamını icazə verirlər. Olar mı? Əlavə edəyim, Sevinç xanım dediyinə. Deməli, o 242 manatı bilər, 240 neçə manatı, ondan başqa heç kimə heç kimə verilmir. Çıxıb, rəqəmləri gətirirlər ki, maşın olur. Kiməsə verilmir, yəni mən, bəli, çoxlarına verilmir. Şəhid verir bu adam. Bu dövlət verir, bunun niyə bizim başımıza qalxırlar? Mən lazım deyil, burada duranların heç kimə o 242 manatı bilməm, o lazım deyil. Şəhidləri qaytardı, onlar sarılsa pulu qazanmazdılar ki. O 240 manatdan, 240 neçə manatdan başqa şəxsən bizə heç nə çatmıyor. 25-28 ildir ev alındı, yəni ev alındı, 3 otaqlı, o da şəhid anadan olmamışdan qalıb, köhnə dövlət vermişdi o evi bizə. Və 80 yaşı var valideynlərin. Sevinç xanımın dənəsinin babası 87 yaşı var. Bunlar bilinmir, indi Allah bilir nə qədər ömür verir. Onlar Allah ilə sabah dünyasını dəyişəndən sonra çox qaldı. Heç kimə düşmür. Onlar isə keçmir heç kimə. Bugün burası nə deyirlər indi? İndi burası nə deyirlər? Milli Məclisə nə deyirlər? Hələ ora qalxmaq. İcazə verəcəklərmi sizə qısa qalxmağa bizə? Bilmirəm, ümid eləmək istəyir ki, bizə səs edirsinlər. Rayonlardan kim ki pul alıb onları çağırıb gətirib studiyada oturdurub danışdırırlar. Amma bizim problemimiz, bizim dilimizdən heç kimi açıqlandırmaq istəmir. Eləcə, quru frazalarla, quru söhbətlə şıxlandırırlar ki, narazılar alə var, özür dilək, küçük qrup adlandırırlar. Amma bir dəfə gəlib bir dənə kanal bizim dilimizdən bizim problemimizi dinləməyir. Adınız, soyadınız? Mustafa Əvəli. Mustafa Əvəli. Bəli.